Bəzi yuxu tərcüməçilərinə görə əks cinslə əlaqə kimi yozulur. Buna yuxu sahibinin cinsi impulslarının konsentrasiyası da deyilir. Yuxu sahibi eşq həyatına açılacaq. Yuxu görən insanın çox çətin bir dövrə girəcəyinə işarə edir. Yuxu sahibi baxış bucağını tamamilə dəyişdiyi üçün ailə və iş həyatında harmoniya problemi yaşayacağına işarə edir. Yuxu sahibinin çox çətin bir dövrə girdiyinə işarədir. Bəzi yuxu tərcüməçilərinə görə yuxuda ətir görmək yuxu görənin sıx əlaqəsi olduğuna işarədir. Yaşadığı sıx əlaqə yuxu sahibinin intizamsız və xoşa gəlməz vaxt keçirməsinə səbəb olacaq. Başqa bir şərhə görə yuxuda ətir görmək yuxu görənin sevincli günlər keçirəcəyinə və beləliklə qısa müddətdə də olsa xoşbəxt olacağına işarədir. Yuxuda ətir şişəsi görmək yuxu görən insana dərindən təsir edəcək bir hadisəyə işarə edir. Bəzi yuxu tərcüməçilərinə görə yuxuda ətir şişəsi görmək yuxu görən üçün problemlisiz və xoş günlərin başlanacağına işarədir. Fərqli yozumda isə yuxuda ətir şişəsi görmək yuxu görənin eşq həyatına fasilə verərək özünü iş həyatına yönəltməsi deməkdir. Bir yuxuda ətir sıxmaq uzun müddət eyni işlərlə məşğul olan illərdir, eyni işdə çalışan və eyni yerdə yaşayan yuxu sahibinin həyatında çox əhəmiyyətli bir dəyişiklik gedəcəyinə, başqa bir şəhərə köçəcəyinə və yeni bir işə başlayacağına işarədir. Yuxuda ətirdən istifadə etmək yuxu sahibinin yeni həyata addım qoymasının yorğun olması deməkdir. Bəzi yuxu təfsirçiləri yuxuda ətirdən istifadə etməyi qohumlardan kömək almaqla arzulu olan dərəcəyə çatmaq kimi yazmışlar. Bəzi yuxu təfsirçiləri yuxuda ətirdən istifadə etməyə və bəzi insanları yuxu sahibinin həyatından çıxarmağa işarə edirdilər. Yuxuda ətir vurduğunuzu görmək eşq macərası yaşayacağınıza, ətir iləmək həyatınızda xoş dəyişikliklərin baş verəcəyinə işarədir. Yuxuda ətir tökmək sevdiyiniz bir şeyi itirəcəyinizə işarədir. Bir yuxuda ətir qoxusu yuxu sahibinin adından hər şeyin daha yaxşı və daha yaxşı olacağına işarə edir. Yuxuda ətir iləmək yuxu sahibinin yaşayacağı qısa müddətli həyəcanlara işarə edir. Bəzi yuxu təfsirçilərinə görə ətir qoxusunun gözəlliyi gözəl həyat yoldaşına, pis rəftarlı həyat yoldaşının isə çirkinliyinə işarə edir. Ya sahibinin yuxusunda ətir iğı gəldiyini görmək qısa müddətli həyəcanla ifadə edilir. Yuxu sahibi üçün bu yuxu gözəl həyat yoldaşı kimi yozulur. Yuxu görənin qoxuladığı ətir xoşiyy verirsə, bu vəziyyət yuxu sahibi üçün müsbət yozulur. Əgər ətirdən pis iğəlirsə, bu yuxu sahibi üçün, üçün pis yozulur. Yuxuda gözəl qoxulu ətir görmək o insanın daima onu sevən bir insan tərəfindən düşünüldüyünə işarədir. Yuxuda ətir almaq Yuxuda ətir almaq bəzi yuxu tərcüməçilərinə görə dərin hissləri olan insanla yuxulara işarə edir. Yuxu görən insanın çox sevdiyi insanın acısını yaşaması və onsuz qalması nəzərdə tutulur. Yuxu görən insan adına çəkilməsi çox çətin bir ağrı olaraq təsvir edilir. Bəzi yuxu tərcüməçilərinə görə yuxuda ətir almaq dərin hisslər keçirdiyiniz insanla yuxular görəcəyinizə işarədir. Fərqli bir şərh uşaq istəyən cütlüklərə aiddir. Başqa bir yozunda isə yuxuda ətir görmək yuxu görənin sevdiyi insan üçün edəcəyi fədakarlıqlıqlardan bezmiş olar. Yuxuda ətir baxmaq. Yuxuda ətir baxmaq son dövrdə işdə yaşanan problemlərdən qurtulacağınıza, rahatlıq tapacağınıza, bol və bərəkətli günlər yaşayacağınıza, xeyirli bir evliliyə addım atacağınıza işarədir. Ətirin bitməsi Yuxuda ətil qurtarması yuxu görənin gözəl bir hadisə yaşayacağına, həyatında mübarizə aparacağına, çətinliklərin öhdəsindən gələcəyinə işarə edir. Yuxuda ətil tökmək yuxu görən insanın çox sevdiyi insanın ağrısını gördüyünə işarədir. Yuxu sahibinin bu şəxsi itirməsi mümkündür. Yuxu görən insan üçün nisbət yozulmayan bu yuxu yuxu görənin çox əziyyət çəkəcəyinə işarə edir. Yuxuda ətir hədiyyə etmək yuxu görən insanın yaxın gələcəkdə xarici ölkələrə səyahət edəcəyinə işarə edir. Yuxuda ətir hədiyyə etmək yuxu sahibi adına xeyirli yozulur. Röyə sahibi sevdiyi insanla görüşəcək. Yuxuda ətir hədiyyə etmək həyat yoldaşınızın və övladlarınızın sağlamlığının və rifahının yaxşı olacağına və yaxşı ad qazanacağına işarədir. Ətir görməyin yuxu təfsiri ümumiyyətlə yaxşıdır. Yuxuda hədiyyə olaraq ətir almaq xoşbəxt evli insana və uşaqlarına işarə edir. Yuxuda ətir içmək. Yuxuda ətir içmək yuxu sahibinin rəqiblərinin çata bilməyəcəyi yaxşı qazanc gətirəcək işlərlə məşğul olacağına, güc və qüdrət sahibi bir fərd olacağına işarədir. Yuxuda ətir istəmək Yuxuda ətir istəməkli yuxu görən insanın həyatında qarşılaşdığı bütün mənfilikləri, narahatçılıqları unutmaq, bütün əlləri ilə həyata yapışaraq gələcəyini düşünüb hərəkət etmək istədiyinə işarə edir. Yuxu sahibi üçün gözəl bir yuxudur. Yuxuda ətir qoxusunu hiss etmək. Yuxuda ətir qoxusunu hiss etmək yuxu görən insanın problem və sıxıntılarından xilas olub tinç bir həyat sürməsi olaraq təyin olunur. Yuxuda ətir qoxusunu hiss etmək ətrin qoxusuna görə təyin edilir. Yuxuda lavanda ətrini görmək. Yuxuda lavanda ətrini görmək mənəvi baxımdan dinc bir zamana, sevdiklərinizlə vaxt keçirməyə, iş həyatını yaxşılaşdırmağa işarə edir. Yuxu sahibi daim öz dini inancının tam yaşaması üçün axtarış aparacaq. Yuxuda lavanda ətrini görmək yuxu görən şəxs üçün çox xeyirli yozulur. Zəbtivəyə təklif etdiyi ətrin havaya yayılmadığını görmək onun yaxşılığının qiymətləndirilməməsinə dəlalət edir. Yuxuda ətir tapmaq yuxu görən insanın ailəsi və qohumları tərəfindən bəyəniləcəyinə işarədir. Yuxuda ətir partlaması narahatlıq və narahatlığa işarədir. Yuxuda ətir görmək və istifadə etmək sevinç və xoşbəxtliyə işarədir. Yuxuda ətir yayımaq xeyriyyəçiliklə şöhrət qazanmağa, insanların elin və hikmətlərindən bəhrələnməyə köməkliyi göstərməyə işarə edir.